Latviya Ukraynaya növbəti hərbi yardım paketini hazırlayıb. Latviya prezidenti Edgar Rinkevic Ukraynalı həmkarı Volodymyr Zelenski ilə birgə keçirdiyi brifingdə belə deyib. Qeyd edib ki, paket Ukrayna müdafiə qüvvələrinin ehtiyacları əsasında formalaşıb. Buraya özü yeriyən haubitsalar, artilleriya sistemləri üçün döyüş sursatı, tank və zenit sistemləri və onlar üçün döyüş sursatları, yolsuzluq avtomobilləri, pilotsuz uçuş aparatları, rabitə vasitələri, generatorlar, qış geyimləri daxildir. Bundan əlavə Rinkevicin sözlərinə görə Latviya 2024-cü il ərzində 3000 Ukrayna hərbiçisinə təlim keçməyi planlaşdırır. Ukrayna hərbiçiləri və sərhədçiləri üçün reabilitasiya layihələrini davam etdirəcək.